Hoş gördük hörmətli izləyicilər. Biz İsmaili rayonunun Soltan kəndindəyik. Dünən bu ünvanda olmuşuq. Müsahibimiz Qasımov Hilal başına gələnlərlə bağlı bizə müsahibə vermişdi və rayon səhiyyəsində və bir neçə həkimdən şikayətçi olduğunu bildirmişdi. Bugün səhər saatlarından həmin şikayətçinin şikayətinə əsasən araşdırma aparıldı. Artıq baş verənlər öz qaydasında həllini tapıbdır və məsələ ortaya çıxıb ki, ortada sadəcə olaraq anlaşılmazlıq olubdur. Tərəflər bir-birini başa düşməyiblər. Buna görə də bu məsələnin öz həllini tapıb və artıq müsahibim şikayətçi olmadığını bildirir. Gəlin, onu dinləyək, o öz fikrini bildirsin. Buyurun, təqdim edin özünüzü. Mən Qasımov Hilal Nəsimoğlu, Sultan Kənd sakiniyəm. Mən şikayet eləmişdim həkimlərdən, nə tər olursa da anlaşılmazlıq olub, texniki problemlər olub. İndi hal-hazırda mənim heç bir həkimlərdən heç bir şikayətim yoxdur. Mən istəyərdim ki, bu məsələ bağlansın, bu məsələyə xitam verir. Yəni sizə sadəcə olaraq baş verənlər izah olunmuyub, səhv başa düşmüşsünüz ki, sənəd necə? Əslində, sizə sənəd verilib ki, daha dəqiqləşdirilsin ki, sizin gözlərinizdə problem var ya yox. Buna görə də siz Bakı şəhərinə göndərilmişsiniz ki, səhər sürücülük üçün müraciət edirsiniz. Vəsiqəniz olduğu təqdirdə hər hansı bir qəza, hər hansı bir problemlə üzləşməlisiniz. Əslində, həkimlər öz vəzifə borcunu yerinə yetiriblər. Sadəcə, müəyyən ola bilsin ki, tələskənlik olubdur sizə. Dəqiq izah olunmayıb, buna görə bu narazılığı yaranıb. Və buna görə də artıq sizin sizinlə görüşülüb və sizə hər şey izah olunub da. Bəli, izah olunub. Təşəkkür edirik. Hörmətli izləyicilər, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Biz də İsmail rayon xəstəxanasına belə operativ fəaliyyətlərinə görə təşəkkürümüzü bildiririk. Onlar da bu məsələnin təcili şəkildə araşdırdılar və həqiqət üzə çıxdı ki, sadəcə olaraq ortada bir anlaşılmazlıq olubdu. Ona görə də hesab edirik ki, bu məsələyə xitam verilmiş hesab oluna bilər və vətəndaşın da heç bir artıq şikayəti yoxdur İsmaili səhiyyəsi ilə bağlı və adı çəkilən həkimlərlə bağlı. Sağ olun, sağlıqla qalın.